Amma burada bir adi bizdə mağazamızda daş manqallar üçün, belə dəmir manqallar üçün fərqli şişlər var. İnşallah növbəti videolarda da o haqda danışarıq. Ən belə sadə bir şişlə göstərim ya bundan göstərim. Şişi istədiyiniz formada saxlamaq olur. Şöyle bana bir şey koyup bir saniye şunları koyduk böyle. Ha, şu ben size bunu gösterip şişi istediğiniz formada saklayabilirsiniz. Görürsünüz şişi formada kalır. İstəyəndə içeri keçdi. İstəyəni yenə çıxartdım, saxladım. Amma çox yerlərdə sadəcə belə değişik qoyurlar. Yəni o da elə bir effekt vermir. Bu amma sırf onun üçün nəzərdə tutulmuşdur ki, şişi istədiyiniz formada çevirə bilərsiniz. Həm də yenə deyirəm, bunun materialı paslanmaz metaldır. Üzərinə yəni kababın yağı falan düşdüyü zaman silə bilirsiniz, təmizləyə bilirsiniz. Və ən önəmlisi qalın olduğuna görə çox gözəl görünüşü var. Belə fərqli bir görünüşdədir. Bu 1 metr uzunluğundadır. Bizdə mağazada hal-hazırda yalnız bir ölçüdür. İnşallah gələcək zamanda bunun ola bilər ki, fərqli ölçülərdə olsun. Bu zaman yenə video paylaşımları olacaq. Amma hal-hazırda mağazamızda yalnız bir ölçüdür. 1 metre uzunluğundadır. Yəni ölçüyə uyğun şiş yerləri açılmışdır. 15 dənə şiş yeri var bunda. Yəni 15 dənə şiş də yəni kifayət qədərdir. Yəni hər şişdə 4 tikədən 5 tikədən